Mən Məlikə Məmmədova Alı qızı. Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin sabiq müəllimi, dosent, sənətşünaslıq üzrə fəlsəfə doktoru, bədii qiraət ustası. Mənim üçün çox ağrılıdır ki, hər zaman kameranın qarşısında bir sənət adamı olaraq dayandığım halda bu gün tam başqa məqsədlə kameraya, yenə də kamera önündəyəm. Artıq 2 həftədən çoxdur ki, mən mətbuatda çıxış eləyirəm. Haqqımın tapdalanması ilə bağlı müraciətlər eləyirəm. 2017-ci ilin noyabr ayından sonundan, demək olar ki, dekabrın birindən artıq mən o universitetdə çalışmıram. Haqsız yerə İncəsənət Universitetindən uzaqlaşdırılmışam. Dəfələrlə sabiq xanım rektora müraciət eləmişəm. Çünki mənim problemim sabiq rektorun vaxtında olmuşdu. Və eyni zamanda universitetin yeni rektorunun qəbulunda olmuşam bir neçə dəfə. Hər ikisi mənə dəfələrlə sentyabrı gözlə, qəbul olarsa biz sizi yenidən işə alacaq vədlərini eşitmişəm, inanmışam, səbrlə gözləmişəm. Amma bu sentyabrda, yəni yeni tədris ilinə də böyük ümidlər bəslədiyim halda rektorun mənə son sözü, mən müəllimlərimin saatlarını sizə verə bilmərəm olub. Yəni, dərs yoxdur, yəni qəbul yoxdur, olub azdır, sizə saat yoxdur. Və mən sadəcə, mənim üçün çox maraqlıdır. İncəsənət Universitetində doğulan, böyüyən, boya başa çatan, orada bəlli bir mövqeyə sahib olan, elmi dərəcəsi olan, hal-hazırda İncəsənət Universitetinin doktorantı olan, bir təcrübəli müəllimə, ştatda olan bir təcrübəli müəllimə, o universitetdə dərs yoxsa, dünən teatrdan gələn, müəyyən bir yaşdan sonra teatrdan gələn kadra necə yer ola bilir? Əgər mən bir efirdə sənətimlə bağlı çıxış eləyirəmsə, bir universitetin prorektoru, rus ədəbiyyatı müəllimi, psixologiya fənninin universitetdə dərs deyən, əməkdar incəsənət xadimi sənət adamına, sən sənət adamısan, get teatrda işlə deyirsə, o zaman bu nə uyğunsuzluqdur? O zaman siz teatrdan gələni niyə ştatda olan müəllimi işdən uzaqlaşdırmaq bəhanəsi ilə yerləşdirirsiniz? Və bu mənada mən bu kamera qarşısına gəlməyimin mənim ən böyük məqsədim buradan dövlət başçısına cənab İlham Əliyeva, eyni zamanda vitse prezident xanım Mehriban Əliyevaya, həmçinin təhsil naziri Ceyhun Bayramova müraciət etməkdir. Mənim təcrübəm müəllim olaraq, sənət adamı olaraq, elm adamı olaraq İncəsənət Universitetində hüquqlarım pozulub. Mənim öz yerimə yenidən bərpa olunmağım üçün sizlərdən dəstək istəyirəm. Və inanın ki, İncəsənət Universitetində tək mənim haqqım və hüququm pozulmayıb. Orada son 5 ildə çox böyük dırnaq içində kadr islahatı adı ilə, teatr sənəti ilə bağlı olan ixtisaslar repressiyaya məruz qalıb. Və burada əsas məqsəd keçmiş kadrlardan yaxa qutarmaq cəhdinə xidmət eləyir. Belə ki, teatr ixtisasına qolları olan kütləvi tamaşa sənətidir, estrada rejissorluğu sənətidir, musiqili teatr rejissorluğu ixtisasıdır və s. digər ixtisaslar ki, Sovet dönəminin son, Sovet vaxtının son dönəmində, o sistemin son dönəmində bu ixtisasları biz güc bəla ilə açmışdıq. O məqsədlə ki, biz milli mədəniyyətimizə xidmət edən bu ixtisaslar idi ki, biz bunları genişləndirək. Bunun tədrisi ilə məşğul olaraq, istər nəzəri tərəfdən, istər praktiki tərəfdən. Bizim o vaxta qədər daha çox tədris etdiyimiz çərçivəli teatr ənənələri idi. Yəni, Avropa teatr ənənələri ki, biz Sovet dövründə milli teatrın kökü olaraq sayırdıq. Əsası 1873-cü ildən hesablayırdıq. Amma şükürlər ki, Sovet dönəmi arxada qaldı. Biz öz müstəqilliyimizi yenidən bərpa elədik və təbii ki, ona görə də biz tariximizin, mədəniyyətimizin, incəsənətimizin daha qədimlərə gedən milli adət ənənələrini yenidən bərpa eləməliyik və burada da təbii ki, ali təhsil ocağı olaraq teatrın institutunun üzərinə böyük vəzifələr düşür. Amma son 5 ildə isə bizim çox böyük əziyyətlə
çətinliklərlə açdığımız o ixtisarlar, ixtisaslar demək olar ki, uf deyilmədən ixtisara salındı. Yenə deyirəm, mahiyyətdə orada işləyən təcrübəli müəllimlərin kütləvi şəkildə ordan uzaqlaşdırılması ilə bağlı idi. Və yeganə müəllim olaraq orada ixtisaslı mütəxəssis olaraq və bir elm adamı olaraq, bir sənət adamı olaraq rejissorluq kafedrasında mən idim. Və mən də yəqin ki, bir bəhanə ilə oradan uzaqlaşdırılmalı idim və mənim xəstəliyim, təsadüfi, yəni bir səhhətimdə yaranan problem rektorun əlinə böyük fürsət verdi və mənim mən aldadıldım. Seçkim başqa tarixdə o ayda olduğunu getdiyim ayın içində olduğu halda, çünki mən o anda xəstə idim, fərqində deyildim o anda mənim seçkim olasıymış. Aldadıldım, növbəti ay olacağını dedilər və mən rektorun yanından ayrılandan sonra elan çıxıb üstündən bir həftə keçilməmiş mənim əmrim verilib. Nə xəbərdarlıq edilib, nə evimə məktub göndərilib və s. və ilaxır. Əgər mənim o universitetdə həqiqətən bir çatışmazlıq, nizam intizamı pozmuşdumsa, mənə öncə xəbərdarlıq edilməli idi, töhmət verilməli idi və maaşımdan çıxarılmalı idi müəyyən bir məsələlər və bunların heç biri olmadan mən ümumiyyətlə kənarda qaldım universitetdən. Artıq il yarımdan çoxdur, mən Fərəx xanımla Ceyran xanımın arasında qalmışam və nəhayət yox sözünü deməyə cəsarətləri çatdı. Və mən buradan İncəsənət Universitetinin problemləri ilə bağlı və oranı bir mütəxəssisi olaraq narahatçılıqlarımı dilə gətirmək üçün şəxsən vitse-prezident Mehriban xanıma səslənirəm və xahiş edirəm ki, Mehriban xanım məni qəbul eləsin. Öz problemimlə və İncəsənət Universitetini qarşıda nələr gözləyir, hal-hazırda hansı durumdadır, o narahatçılıqlarımı, o çırpıntılarımı Mehriban xanımla görüşmək istəyirəm. Və İncəsənət Universiteti biz bilirik ki, ilk dəfə yarananda rejissorluq, aktyorluq və teatrşünaslıq ixtisasları əsasında yaranmışdı. Və bu ixtisaslara sonra köməkçi olaraq digər ixtisaslarda fəaliyyətə başlamışdı. Teatr sənətinin inkişafı üçün təbii ki, musiqidir, rəssamlıqdır və s. və ilaxır. Bugün və bəlli bir müddətdən sonra musiqi fənləri ixtisası ayrıca bir fakültə olaraq fəaliyyətə başladı, rəssamlıq da eyni zamanda. Amma bugün nə var? Bugün musiqi ixtisası ilə bağlı musiqi müəllimləri, ixtisasları, eyni zamanda rəssamlıqda rəsmi xətt müəllimləri, ixtisasları, rəsmi müəllimi deyək ki, 60 nəfər qəbulu var, musiqi müəllimi ildə 20-25 nəfər qəbul olunur və düşünə bilirsinizmi, teatrla bağlı bütün ixtisaslar gərəksiz sayılıb, sıradan çıxarılır, amma digər köməkçi, hansı ki teatr sənətində kömək eləyən ixtisaslar isə əslində profilə dəxli olmayan, deyək ki, musiqi müəlliminin İncəsənət Universitetində qətiyyən dəxli yoxdur. Musiqi müəllimin ayrıca saat ayrılır. Və biz şikayət eləyəndə ki, niyə bizim teatr ixtisasımız qapanır və deyirlər ki, büdcə öz hesabına biz fəaliyyət göstəririk, büdcədə pul yoxdur. Ona görə də ümumiləşdirilib bir dram rejissoru ixtisasını zorla saxlayırıq. O zaman sual olunur, digər ixtisasların, teatr institutuna dəxli olmayan ixtisasların açılmasına nədən bu qədər geniş meydan verilir? Bunun səbəbi təbii ki, o universitetə rəhbərlik edən insanların qeyri-peşəkar olması ilə bağlıdır. Onların sırf musiqi təhsili olması ilə bağlıdır və yaxud rus dili müəllimi, ədəbiyyatı müəllimi olması ilə bağlıdır. Və təsəvvür edin, peşəkarların taleyi həvəskarların əlindədir və o universitetin taleyi necə olar? Və təsəvvür edin ki, mən dərs dediyim, fəaliyyət göstərdiyim teatr sənəti fakültəsinin rəhbəri 5 il ərzində 3 dəfə dəyişib. Rəqqaz birinci olub dekanın bir neçə il, sonra Rus ədəbiyyatı olub Slaviyan Universitetindən qovulan insan. O olub mənim rəhbərim, ən sonunda da hal-hazırda rəhbərim musiqi şünasdır, musiqi sahəsinin adamıdır. Təsəvvür edirsən, o teatrın eləyin ki, bu teatrın taliyi, təhsilin taliyi hansı əllərdədir və bunu sabah nə gözləyir? Eyni zamanda teatr, televiziya və kino rejissorluğu fakültəsi var. Kino sənəti fakültəsi. Bu fakültəyə də dünənə qədər, yəni bir-iki gün öncə işdən azad olunduğunu bildim. Rus ədəbiyyatı müəllimi rəhbərliyə edirdi. 5 il ərzində Azərbaycan televiziya və kino sənətinə ədəbiyyat müəllimi rəhbərliyə edirdi. Kulturologiya fakültəsinə rəhbərliyə edən filoloqdur. Və təsəvvür edin, kulturologiya fakültəsi hələ yaxşı ki, onun adı hələ dəyişdirilməyib. Amma kulturologiya ilə bağlı orada heç bir ixtisas fəaliyyət göstərmir. Təsəvvür edin ki, sosiologiya və sosial iş adı ilə
fənlər, yeni fənlər icad olunub ki, onlara dərs deyən əksər müəllimlər son vaxtlar gəlib və onların demək olar ki, ixtisasa qətiyyən dəxli yoxdur. Yəni, bax, universitetdə belə problemlər var. Deyək ki, ən böyük ağrılı problem nədir? Teatr sənəti ilə bağlı hər zaman biz, teatr sənətində, rejissor və aktor sənətinin tədrisində hər zaman fərdi və qrup saat olub. Eyni zamanda səhnə danışığı fənində. Və qrup saatları, deyək ki, semestr ərzində 120 saat ayrılırdı. Ona ayrıca müəllim deyirdi, kursun rəhbəri. Fərdi saatları isə onun assistenti, qrup saatının verdiyi tapşırıqları fərdi şəkildə tələbələrlə məşqlərdə möhkəmləndirirdi. Möhkəmləndirdilər. Və təsəvvür eləyin ki, son 5 ildə fərdi saatlar, demək olar ki, tamamilə yığışdırıldı. Ehtiyac yoxdur, deyildi. Və prorektora bu barədə irad bildirəndə tələbə getsin evdə özü fərdi şəkildə güzgün qabağında məşq eləsin, özünü dərsə hazırlasın, deyir. Təsəvvür eləyirsiniz, bir həvəskar münasibətdir. İncəsənət Universiteti dram dərnəyi deyil. O, sovet dövründə klublarda var deyə maraq üzrə klub deyil. İncəsənət Universiteti öz fəaliyyət dərnəyi deyil və s. və ilaxır. Hələ sovet dövründə öz fəaliyyət dərnəyinə ixtisaslı mütəxəssislər rəhbərlik eləyirdi ki, istedadlı gəncləri düzgün istiqamətləndirsinlər. Təsəvvür eləyin. Amma bu boyda İncəsənət Universitetində teatr təhsilində isə görün kimlər rəhbərlik eləyir. Həvəskarlar. Və bu baxımdan fikirləşin, magistraturada mənim dərs dediyim o ixtisasla bağlı magistraturada elmi dərəcəsi olan bir nəfər yoxdur. Bilirəm, qanunlarda belə bir şey var. Əgər o ixtisasda ixtisaslı mütəxəssis, yəni müəyyən elmi dərəcəsi olan adam yoxsa, tapılmırsa, ona dərəcəsi olmayan adamlar da, məsələn deyək ki, bakalavrı bitirən də dərs deyə bilər haradasa. Amma axı orada ixtisaslı kadr olub. Kadrolu ola, mütəxəssis ola ola, mütəxəssisi uzaqlaşdırıb dərəcəsi olmayan adamların magistraturada dərsiməyə necə haqqı çata bilir ki? Və bu mənada İncəsənət Universiteti ilə bağlı çox böyük problemlər var və təbii ki, mənim indiyə qədər bu iki həftədə artıq mən mətbuata çıxmışam, səsimə səs verilmir. Ən azı doğma saydığım İncəsənət Universitetinin rəhbərliyindən ciddi bir reaksiya yoxdur. Hər halda düşünürlər ki, bir elm adamının, bir sənət adamının, bir pedagogun səsini eşitmirlər və fikirləşirlər ki, danışıb susacaq. Mən haqqımı heç vaxt heç kəsə yedirtməyəcəm və mən bu yaşıma qədər gəlmişəm, əziyyətlə gəlmişəm, özüm qazanmışam, nə qazanmışam, mən haqqımı kiməsə yedizdirməyəcəm, haqqımı sona qədər öz haqqımı istəyəcəm, israrlıyam və mənim səsimə səs vermək üçün yenə də deyirəm, ölkə başçısına, vitse prezidentə və təhsil nazirliyinə son olaraq yenə də müraciət eləyirəm. Mən prezident aparatına da hər iki saydığım istiqamətlərdə rəsmi şəkildə məktub da göndərmişəm. İnşallah prezident aparatına göndərdiyim dövlətimizin başçısına ünvanladığım məktubum humanitar şöbədə ilişib qalmadığını ümid eləmək istəyirəm. Təşəkkür eləyirəm.